Avropada fermerlərin etiraz aksiyaları səngimək bilmir. Ən son İspanyada mindən çox fermer paytaxt küçələrinə çıxaraq ölkə rəhbərliyini konkret addımlar atmağa çağırıb. Sakinlərin də qoşulduğu bu aksiya görünür, hələ bir müddət davam edəcək. Polşada da fermerlər tələblərini irəli sürməkdə həmkarlarından geri qalmırlar. İspanyada fermerlər Avropanın kənd təsərrüfatı sektorundakı böhrana qarşı böyük etiraz aksiyası çərçivəsində traktorlarla Madridin bir sıra mərkəzi küçələrini yenidən bağlayıblar. Mindən çox insan Ekoloji Keçid Nazirliyindən, paytaxtın mərkəzi küçələri ilə Kənd Təsərrüfatı Nazirliyinin binasına doğru hərəkət edib, Kənd Təsərrüfatı Naziri Luis Planas'dan sektorun vəziyyətini yüngülləşdirmək üçün konkret və qəti tədbirlər görülməsini tələb edib. Fermerlərin fikrincə, Avropa İttifaqının bu həftə təklif etdiyi tədbirlər paketi ölkəni bürüyən kənd təsərrüfatı böhranını həll etməyəcək. Bizim qazancımız yoxdur. Aldığımız hər şey bahalaşıb. Dizel, kübrə, o zaman məhsullarımız bahalaşmır. Lakin mağazalara gedirsən, qiymətlər də bahadır. Bura çox pul yatırılmalı olan sahədir. Biz dizel, elektrik enerjisi, traktor alırıq. Amma satanda bizə dedikləri qiymətə satmaq məcburiyyətindəyik. Yəni alsınlar deyə. Sənayemiz çox mürəkkəb vəziyyətdədir. İstəyirik ki, istehlakçılar bizə qoşulsunlar və cəmiyyətdə birlik imici yaratsınlar. Çünki nəticədə kənd yerlərində tələb etdiklərimiz alıcıların səbətinə düşür. Aksiyacılardan ibarət karvan hələ də çox səbəbimiz var şüarları səsləndirib. Digər nümayişlərdən fərqli olaraq bu aksiyada fermerlərlə birlikdə çoxlu gənclər və uşaqlar da yürüyüş ediblər. Təşkilatçılar əvvəldən bunun ailə etiraz olduğunu bildiriblər. Eyni problemlər səbəbindən etiraz aksiyaları keçirən Polşalı fermerlər isə Almanya ilə sərhədi bağlayıblar. Onlar tələbləri yerinə yetirilməyənə dək aksiyanı davam etdirməyə planlaşdırırlar. Nümayişçilər gündə orta hesabla 17 min yük maşınının keçdiyi Varşava və Berlini birləşdirən magistral yolda Şvenskoda keçidini tamamilə bağlayıblar.